Hasan gelsin, hadi Hasan gelsin, Hasan gelsin! Ha, ama oğlumu sağır gelsin, ama oğlumu Ramaz abi! Şak karışmışım hep maçtan, maçtan karışmışım! Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, bütöv Azərbaycan sevdalları, xoş gördük sizi. Güney Azərbaycan televiziyasına baxırsınız, efirdə Quzeydən Güneyə verilişidir. Dəyərli tamaşaçılar, bugün Azərbaycan ədəbiyyatında müharibə mövzusunu müzakirə eləyəcəyik. Qarabağ müharibəsi, zəfərimiz ədəbiyyatımızda nə qədər əks olunur? Ümumiyyətlə, əks olunur mu? Bu mövzuda yazanlar var mı? Bax, bütün bunları, bunlar haqqında studiyamızın qonaqları ilə söhbət eləyəcəyik, suallara cavab tapacaq. Xoş gəlmişsiniz, sizi əvvəlcə təqdim eləyim. Yazıcı Şərif Ağayar, yazıcı Mir Mehdi Ağoğlu, xoş gördük. Yazıcı jurnalist. Gəlin oradan başlayaq. Müharibə bəşəriyyətin bir bəlasıdır, bəşəriyyəti məhv edən bir bəladır. Amma nədənsə həmişə müharibədən sonra, bir müddət sonra böyük əsərlər yaranır. Nəyə görə belə olur? Bunun səbəbi nədir? Niyə yazıçılarımız, şairlərimiz müharibədən belə ilham alırlar? Demək, ədəbiyyat yaranandan bəri bəşər tarixindəki söz sənəti formalaşmağa başladı. Homer'dən qalan məşhur üç mövzu əsas götürüldü. Onun biri müharibədir. Təbii ki, biri sevgi xəttidir, biri qayıdış mövzusu, o da əsas Homer mövzularda, Odissey məsələsi. Müharibə hətta başlıca mövzulardan biridir. Hı-hı. Sevgi müharibə xüsusilə. Məncə ona görə ki, müharibədə dramaturgiya var. Çünki ədəbiyyat dramaturgiyadan başlayır. Dramaturgiya nədir? Konflikt, ziddiyyət. Bu, həm yazıçının cəmiyyətə, ətrafa münasibətindəki bir etiraz ruhundan Hı-hı. qaynaqlanır, həm də mətnin özündə bir dramaturgiya olmayanda o irəli gedə bilməz. Yəni, sadə desək, Məcnun Leylini istəyir, əgər onu versələr, payıma yazılmayacaq. Mövzu deyil. Mütləq verməməlidirlər ki, bir konflikt yaşayaq və o geçsin. Bu mənada müharibənin dramaturgiyası, hətta üstəlik məğlubiyyət olanda dramaturgiya. Yəni, sən vətəni istəyirsən, ancaq ora qovuşa bilmirsən, yazıcıya çox böyük material verir. Amma burada bir paradoks əmələ gəlir. Qalib ölkənin yazarı, məğlub ölkənin yazarından daha möhtəşəm əsərlər yazır. Çünki İçində müəyyən o kompleksləri dəf eləyə bilir, müharibə ilə rahat rəftar eləyə bilir. Məsələn, biz məğlub ola-ola tutaq ki, müharibəyə istehza eləyə bilməzdik. Yazıcı pasifist mövqədən çıxış eləyir adətən. Bu 99% belədir. Yazıcı müharibə tərəfdarı ola bilməz. Ola bilər vətəndaş kimi gedib döyüşsün, ancaq yazıcı kimi masa arxasında oturanda o müharibəni təbliğ eləyə bilməz. İstəyirsən ədalətli müharibə apar, istəyirsən ədalətsiz, onun tərəfində dura bilməz. Ziddiyyətləri göstərə bilər. Ancaq bunun üçün o müharibə rahat yanaşmalıdır. Tutaq ki, öz tərəfindən də mənfi bir tipaj yaratmaq qüdrətində olmalıdır, obyektivlik naminə. Ancaq məğlub olanda sən buna qıymırsan. Çünki, məsələn, Xocalı kimi hadisə var, məsələn, torpağın işğal altındadır. Yəni, orada sənin pasifist mövqeyin biraz da sadəlövflü, bəlkə də bəsitlik kimi görünə bilər, kənardan bəlkə istehza doğura bilər. Ancaq sən qalib ölkədəsənsə, məsələn, hərb və sülh unikal nümunədir. Sizə əmin eləyirəm, Rusiya məğlub ölkə olsaydı, Tolstoy o cür yaza bilməyəcəkdi. Yəni, belə bir paradoks da var. Bir də müharibə ən böyük belə qlobal hadisələrdəndir ki, insan talihlərin öz rahat axarından, məcrasından çıxarır, onu darmadağın edir də. Biz hər dəfə müharibədən sonra, istənilən müharibədən sonra minlərlə ərsiz qalan qadın, atasız qalan övlad, övladsız qalan valideynlər görürük, insan darmadağın olmuş insan talihləri görürük və ədəbiyyatın da mövzusu bu mövzulara
daha doğrusu materialı bu mövzular deyəndə biraz kobud səslənir. Amma missiyası o mövzulara, o problemlərə məlhəm qoymaqdır. Əslində o mövzuları yazır, amma məqsədi o yaraları sağaltmaqdır. Ədəbiyyatın əsas missiyası deyək də belə, missiyalarından biri deyək. Onun üçün də bu müharibə mövzusu hər zaman yazıçıları cəlb eləyib. Çünki orada çox böyük insan materialı, insan taleləri var, ədəbi materiallar var ki, darmadağın olunmuş insan taleləridir. Biz o materialları biz ədəbiyyata gətiririk və ədəbiyyatın prizmasından təqdim olunur da belə deyək. Biz bu müharibəni, birinci Qarabağ müharibəsi, 44 günlük müharibəni yaşadıq, nəhayət zəfəri də yaşadıq. Bəs bu hadisələr, bu Qarabağda bizim yaşadıqlarımız Azərbaycan ədəbiyyatında nə qədər əks olunub? Ümumiyyətlə, cəmiyyətdə belə bir ziyalılar tərəfindən bəzən belə qınanılır ki, indiki yazıçılarımız, şairlərimiz bu mövzuya toxunmurlar, işıqlandırılmır bu mövzular. Razısız mı bu mövqe ilə? Doğrudan mı yazıçılarımız, şairlərimiz yazmır? Bizim, biz indi yeni bir 30 ildir müstəqillik və yeni bir formasiyada yaşayırıq və yazıçılara bu münasibət əslində Sovet dövrünün qalığıdır, düşüncəsidir ki, yazıçı hər hansı bir sifariş verilir, yazıçı o sifariş əsasında yazır. Əlbəttə, bu praktikada mümkündür, amma biz nəzərə alsaq ki, Azərbaycanda ümumiyyətlə kitab sənayesi, kitab industriyası, ümumiyyətlə ədəbi proses çox kustar üsulla, çox lənk gedir. O zaman yazıçıdan bunu tələb eləmək biraz düzgün sayılmır. Amma bununla belə Azərbaycanda, bizim ədəbiyyatda kifayət qədər Qarabağ mövzusuna toxunulub. Ən onun belə bariz nümunələrindən deyim ki, roman kimi dolu filmin, dolu əsərin nümunə gətirmək olar Aqil Abbasın, sonra film də çəkilib. Film əvvəl ona görə dedim ki, geniş tamaşaçı kütləsi daha çox tanıyır və kitabı oxuyan azdır. Orada hətta o qayıdış mövzusu da var və qəhrəmanlıq ladında da verilib o sonluqda. Və kifayət qədər xeyli hekayələr yazılıb. Bu mövzuda Şərif Ayarın hekayələri var. Demək olar yaradıcılığının özü burdadır deyə daha rahat demək olur, səhvimi düzəldər. Yazılığın əksər hissəsi buna həsr olunub. Misal çəkə bilərəm sizə, mənim Şərifdə ən çox sevdiyim hekayələrdən biridir ki, ata oğulla oynayır, oğul oyuncaq əskərlərlə nəsə qurur. Hərbi siyasi məsələ adlı hekayədir. Ata o prosesə baxaraq müharibəni xatırlayır. Yəni, qurğusu da çox yaxşıdır. Laçınsız ilk gün, sonra xanım T kitabına toplanmış hekayələr isə ümumiyyətlə əksəriyyəti qaçqın düşmüş, öz doğma yurdlarından didərgin düşmüş insanların taleyidir. Yəni, müharibə bizdə ola bilsin ki, müharibənin özü tam əks olunmayıb bədii əsərlərdə. Bunun bir səbəbi də odur ki, Şərif bəy bayaq dedi, biz qalib olmamışıq deyə bunlar əks olunmayıb. Müharibənin sırf proses özü. Amma müharibənin əks sədası insan talihlərində, nəticələri, qaçqınların həyatında, bu məhrumiyyətlərində kifayət qədər əks olunub. Burada adlar da çəkmək olar, qadın müəlliflərdə, kişi müəlliflərdə, müxtəlif səhvkilərdə bu məsələlərə toxunulub əlbəttə ki. 44 günlük müharibə ilə bağlı yazmaq çətindir. Mən bayaq dediyim məsələ, dramaturgiya məsələsidir. Yəni, asan hansı tərəfdir? Hə, biz gözəlik, əladır hər şey, hay-huy özümüzü tərifləmək, bu ədəbiyyat deyil. Bu da olacaq, təbii ki, olacaq. Tutaq ki, bir dəstə şairi yazıcını yığıb aparırlar Şuşaya, orada durub qəhrəmanlıq şeirləri oxuyurlar. O da, mən ona pis baxmıram, yəni. Bu da normaldır, insanlar gedir, Şuşanı görürlər, faktik ki, biz azad eləmişik, ora bayraq taxmışıq. Bu özlüyündə ədəbiyyatın özündən böyük bir hadisədir. Ancaq bu məsələnin ədəbiyyatda əksi mədhiyyə janrında mümkün deyil. Yəni, durub tost demək səviyyəsində, modernist ədəbiyyatda belə söhbətlər yoxdur. Yəni, biz burada hara fokuslana bilərik? Hadisələrin mahiyyətinə, zamanı itirmiş insanların o qayıdışda yaşadıqları ziddiyyətlərə. Sən məsələn 30 il sonra mən kəndimizə getdim, 15 yaşında ayrıldığım aralıqlara 45 yaşında qayıtmışdım. Təsəvvür elə, küçələr mənə balaca görünürdü. Və
durup baktığım, mesela dağı indi görmürdüm, seçə bilmirdim, gözlerim zayıf görürdü. Yani bilirsen bu mənada, mesela Məqsəd Nurun bu yaxınlarda bir hekayesi oldu. O məndən də biraz yaşlı bir xanımdı, onun qəhrəmanı hekayenin. Yani o sevinci öz yerində, aydın məsələdir. Ancaq bu sevincin fonunda çox dəhşətli duyğular var. Həm sevinç qarışıq, təəssüf, kədər, kövrək duyğular, həm də biraz arxayınlıq ki, artıq buralar bizdədir. Mən məsələn orada reportajda da yazmışdım ki, bu bura artıq xarabalıq demək olmaz, evlər dağılsa da, çünki mən buradayam. Yəni xarabalıq odur ki, insan olmasa, yəni mən bura qayıtmışamsa, deməli evlər uçsa belə bura xarabalıq deyil. Yəni bu mənada ora fokuslanmaq, insanın taleyinə yenmək, bu tribunadan o xoşa gəlmək üçün çıxışlar deyil. Bu səmimi yaşantılar istəyir, bu ağır mənəvi bir güc istəyir, güclü bir enerji istəyir ki, o sən kameranı ora qoya biləsən. Bir həm də bir biraz şey tanımaq lazımdır o insanları. Yəni. Bir də bir şey var, böyük əsərlərin yaranması üçün o hadisədən bir müddət sonra elə bir sanki bu təbiidir, əlbəttə təbiidir. Siz danışdıqca, söhbət getdikcə mən bir şey xatırladım. İndi müharibə ədəbiyyatı deyəndə ən çox hərb əsul iş növbədə yada düşür ki, həm də orada hərb sözü var, yəqin oradan gəlir xatırlatma. Hərb əsul 4 ciltli hərb əsul əsərində müharibə demək olar ki, yoxdur. Biz bu vaxta qədər bəlkə minlərlə müzakirəsi gedib də o əsər. O əsərin mən bir azı 10 müzakirəyə müxtəlif xalqların, yazıçıların, ədəbiyyatşünaslarının mühazirələrinə baxmışam, dinləmişəm. Orada müharibə getmir. Orada Balkonskunun taleyi, Rostovanın taleyi, yəni insan taleylərdir. Orada da 4 ciltli, yəni Şərif bəy bayaq dedi, müharibəni yəni vəsf eləmək, axı bu insan talihlərin darmadağını eləyir. Bir də siz bayaqları bir şey məqam yadıma düşdü. Şuşadan bir reportaj hazırlamışdı TV-lərdən biri. Bir yaşlı qadını danışdırırdılar. Cıdır düzündə oturub deyir, buna sual verir ki, müxbir, sevinirsənmi? Deyir, necə sevinə bilərəm ki, axı bunu almaq üçün insanlar şəhid olub, cavan-cavan oğlanlar şəhid vermiş. Yəni burada paralel olaraq daim o niskill adı da nəzərdə tutulur. Vakif Səmədoğlunun gözəl misraları var. O modernist yanaşmanı çox gözəl ifadə edir. Özü də modernist şair idi daha çox. Simvolik priyomları olsa da daha çox modern şeylər yazırdı. O deyir, vətən millət ucalığından insana yenmək vaxtıdır. Yəni modernist ədəbiyyatda, günümüzün ədəbiyyatında kamera insana qoyulur. Yəni Tolstoy ona görə böyükdür ki, onu 100 il bundan əvvəl, 150 il bundan əvvəl də onu eləyirdi. Ümumiyyətlə yəni, ədəbiyyatın misiyası verin, insan siz fikir klasik... verin, biz Can Nənə bir nağıl deşəyini çox sevirik. Müharibə dövrü yazılıb, yəni. Unikal bir nümunədir. Orada nə Alman faşistləri var, nə Sovet var, kimsə qələbə çalsın yəni. Deyə bir şey yoxdur. Orada İnsana fokuslanıb. Bir gecə nənənin öz nəvəsini ovutmasından söhbət gedir, o atasını gözləyir müharibədən filan. O insana fokuslandığı üçün o, əbədi yaşayacaq o şeir. Və bunu bir Alman da eyni duyğu ilə oxuya bilər. Yəni, bax, əsl ədəbiyyat budur. İnsana, insan insana yendikcə ədəbiyyatı ucalara qaldırırsan. O məşhur Doğru. misal var, topu yerə vuranda daha məşhur qalxır. Sən insana yendikcə bəşəriyyətin ən ali nöqtələrini fəth edirsən. Sən Millət vətən gürültüsünə, pafosuna qalxanda o ucalıqlara çıxa bilmirsən. Ədəbiyyatın qaydası budur. Əlbəttə o klassizm priyomlarından yanaşı bir qəhrəmanlıq dastanı da yaratmaq olar. Tutalım, Mübariz İbrahimov haqqında da əsər yazarsan. Amma biz əgər Azərbaycandan, reallığından danışırıqsa, bugün Mübariz İbrahimovla yazmaq üçün gələ vaxtı və ayırasan, gedəsən ailəsi ilə tanış olasan, onun həyatı ilə dostlarını danışdırasan. Onun həyatı, məsələn, mən Raquf Orucov haqqında yazdım, bu təcrübə var məndə, bəli. Onu, təbii ki, özüm də dedim ki, bu daxili auditoriyaya hesablanıb. Çünki bir hərbiçinin, polkovnikin, təqdimatından əsər ibarətdirsə, illah da bu müsbət obraz olmalıdırsa, bu artıq sən 1-0 ədəbiyyatın qarşısında uduzmuş sayılırsan. O futbolda bir qayda var, stadionda oynayanda bir xal qonağa verirdilər. Əvvəllər belə bir qayda vardı, indi bilmirəm. Də, təxminə elə bir məqam var. Yəni bu mənada ancaq biz o güzəşdi Raqufun qəhrəmanlığına və möhtəşəm taleyinə görə eləyirik. Ancaq mən bu şərtin özündə belə maksimum çalışmışam ki, o kitabın marağına qarşılanması səbəbi nədir? Məhz o pafosdan kənar onun taleyinə yenməyə çalışmışam. Adamın da taleyi var, yəni anasın
ermənilər öldürüb, mərmi düşüb. Bu fikirləşib ki, bu qadının nə günahı var və bu ağırdan mən necə xilas ola bilərəm? Üstəlik bunun anası dəfn olunub, yeddisi çıxmamış həmin kəndi alıblar. Qəbristanlıq işğal altındadır. Yəni buna tale bir başqa seçim qoymur və bu mübarizəyə başlayır. Ancaq bunu məsələ mən modernist bir roman kimi işləsəydim, sırf tamamilə azad. Milli, xəlqi və vətən konyukturasından tamam azad, sırf yazıçı kimi yanaşsaydım ora, Raquf'un başına gətirilən problemlərdən də yazmalıydım. Amansız həqiqətlərdən. Yəni, məsəl üçün, indi efirimizə o qədər uyğun deyil onlardan danışmaq. Mən hansı həqiqətlər ki, mən onlardan qorxdum onları öyrənəndə. Qorxdum və mən düşündüm ki, bu indilikdə nə Raquf'a lazımdır, nə mənə, nə də onun ailəsinə. Və onların yanından es keçdik. Yəni, inkar da eləmədik Raquf'un ruhu qarşısında utanmamaq və Tanrının qarşısında utanmamaq üçün. İnkar da eləmədiyi, sadəcə es keçdiyi böyrümdən. Ancaq həqiqə ədəbiyyat olsaydı, o həqiqətlərə mən getməliydim. Yəni, erməni bəllidir, bu düşmən bilirik, qarşıdadır. Bu çox aydındır. Ona görə də oradan çox bəhs eləmək lazım deyil. Bizim daha böyük, bax, konflikt buradadır ha. Böyük konflikt oradaydı, hansı ki biz ora getməliyik. Amma indi qələbə çalandan sonra, təbii ki, Raquf Orucov adı ilə yox, başqa ümumi bir qəhrəman götürə bilərsən. Onun taleyinin içinə belə daha yaxından kamera qoyarsan, məsələn, Tatar çölünün qəhrəmanı kimi. Aşağı yuxarı bizim romanda da o əlaçsızlıq, adam ömür boyu çalışır ki, vuruşsun, torpağını alsın, ona heç vaxt qismət olmur və sonuncu döyüşdə də apreldə də şəhid oldu. Əslində, bu 44 günlük müharibə elə apreldən başlamışdı, mən onu həmişə deyirəm. 44 günlük müharibə 2016-nın aprelindən başladı. Sadəcə o, bu və ya digər səbəblərdən biz onu yarımçıq saxlamalı olduq. Ohanyan səddi ilk dəfə onda dağıldı. Yəni, erməni öz yaratdığı mifin doğrudan mif olduğunu orada gördü. Və şükür ki, 2020-də də davam elədi. Yəni, bir dənə qısa söz deyim, çox uzatmayım. Demək, ədəbiyyat belə bir şeydir. Bəzən bizim oxucular, bəzən hətta tənqidçilər burada, yazıçılar burada çaşırlar. Biz vətəndaş kimi Azərbaycan dövləti üçün, xalq üçün gedib vuruşada bilərik, canımızdan da keçə bilərik. Bu, başqa bir məsələdir. Bir də var yazıçı kimi. Yazıçı başqadır, vətəndaş başqadır. Biz yazıçı kimi gediriksə, necə ki bir şahmatist kimi gedirik. Yəni milli şahmat anlayışı ona görə var ki. Fərqli missiyalardır. Bəli, milli şahmat ona görə var ki, onu oynayan Azərbaycanlıdır. Amma şahmatın qaydalarında milli bir şey yoxdur. Yəni beynəlxalq bir şeydir. Bir riyaziyyatda tənliyi necə həll olunursa, bir romanın, bir hekayənin deməli bədii səviyyəsi də, bədii nəticəsi də belə deyək də, belə loru desə, beynəlxalq standartlara uyğun, bəlli sənət kriteriyalarına uyğun həll olunur. Və bu kriteriyalarda öz qələbəni, öz millətini, öz vətənini məth eləmək anlayışı yoxdur. Xüsusən indiki dövrdə. Bu Mir Mehdi qeyd elədi klassizmin, məsələn Nizami yazırdı Xosrovun gedib şücaətindən, İskəndərin haralarısa tutmasından, romantik ədəbiyyatda ola bilər. Hətta Nizami də onları sifarişlə yazıb. Nizamiyə sifariş verilməsəydi, bəlkə onu yazmayacaq idi. Yəni, məsələn, biz klassik bir qayda Sultan Məhməd Fatihdən, nə bilim, bizim indi sərkərdələrimizdən bir şey yaza bilərik, dastan xarakterli, onun müsbətliyini, şücaətini göstərə bilər. Ancaq bu modernist ədəbiyyat olmayacaq və günü ifadə eləməyəcək. Mən sizə bir məqam da deyim. Yəni, bu əsərləri yazmaq üçün bir az da vaxt ayırmalısan. Ona asudə vaxt. Yəni, biz yazçılığa elə baxırıq ki, adam oturur, yazıyor. Göydən bir ona səda gəlir, oturur, yazır. Yox, proses bəlkə də belə mistik mənada o cürdür. Amma praktik olaraq Nizami Gəncəvi deyir ki, mən bu əsəri yazmaq üçün minlərlə kitab oxudum. Nizami onların heç birinin içindən ya özünə qədər ki, mənbələri oxumuşdu. Yəni, indiki şəraitdə Azərbaycan yazsın elə asudə vaxtı yoxdur ki, geçsin ona vaxt ayırsın, o personajın, qəhrəmanın araşdırsın, oxusun. Mən sifarişlə bağlı bir məqamı da deyim. 2021-ci ildə Azərbaycan nəşriyyatlarından biri, bilmirəm sizə reklama düşür, düşmür, ona görə ad çəkmirəm. Ha, Tias Press nəşriyyatı bir çox yazıçılara sifariş verdi ki, müharibə haqqında bir əsər yaza bilərsinizmi, hekayə. Mənə də təklif elədilər. Mən dedim ki, məndə bir material var, mən o materialı yazmaq istəyirəm. Amma siz istəyirsə, sizin üçün yazaram o materialı. Material da nədən ibarət idi? Mən bu Zəfərin İzi ilə adlı kitab, müharibədən sonra azad olunmuş ərazilərə getmişdim mən. Bizim təmsil olunduğum holdingdən biz səfər eləmişdik, silsilə səfərlər və ilk müharibədən bir ay sonra ora ayaq qoymuşdum. Heç havasından barıt qoxusu çəkilməmişdi, müharibənin izləri hər yerdə idi. Bu kitab ərsiyə gəldi, demək olar bütün əraziləri biz gəzdik, burada
ekranda göstərilir Xudafərin. İlk kitabdır o mövzu. Bəli, o mövzuda da ilk kitabdır. Xudafərin göstərilir bayaqdan. Biz orada dekabrın 18-i getmişik, 2018 və biz orada maşınla keçib gedəndə təbii ki güneydən Arazın otayında balıq tutanlar, piknik eləyən bizim güneyli soydaşlarımız var idi. Onlar oradan əl eləyirdilər, qışqırırdılar, təzahürətlər söyləyirdilər ki yaşasın, yaşasın Azərbaycan ordusu, Azərbaycan xalqı. Yəni biz onların da bizi ilə bir yerdə sevindiyin gördüyü bu 44 günlük müharibə, qələbə münasibətilə. Deməyim odur ki mən bu reportajları hazırlayanda bir həkimlə danışmışdım. Məhkəmə tibbi ekspert, hansı ki şəhidlər gətirilirdi ilk növbədə və onları ilkin o hazırlayıb o şəhidləri göndərən adam idi də. O mənə danışdığı prosesi mən şahid olmuşdum. Orada mobil telefonları zəng çalır, valideynlər gəlir, orada tanıma prosesi gedir. O açırlar üzün ki tanısın, onun oğludur, əridir deyil. Dəhşətli məsələlərdir. Həmin adam mənə danışmışdı, mən o hadisədən sarsılıb sonra Epik Rizadlı bir hekayə yazmışdım. Yəni, əgər mən o prosesdən xəbər bu reportajla bağlı getməsəydim, aynen, o adamı tanımasaydım, mən belə hekayə necə aynen yaza bilərdim? Hətta bir çox müharibə ədəbiyyatları, böyük ədəbiyyatlar yaradan müəlliflərin müharibədə özləri də iştirak edir. Məsələn, elə Tolstoyun özü, Hemingway, Tolstoy, bizdən Məhəmməd Hadi, İsmail Şıxlı müharibədə olub. Bəli, İsmail Şıxlı, Hüseyn Abbasadə. Yəni bu vacibdir mi? Əhməd Cavad, səhv eləmirəmsə. Hüseyn Abbasadə general romanı yazdı Həzrə Salonovdan. Eksüperi, o da Eksüperi ilə 2. Dünya müharibəsində təyirəsidir. Bax, böyük əsərlər yazmaq üçün müharibədən, müharibədə iştirak eləmək ümumiyyətlə vacibdir mi? Bu mütləq olmalıdır deyə bir qayda yoxdur. Ədəbiyyatda ümumiyyətlə mütləq məsələlər çox yoxdur. Yəni sənət belə şeydir ki, biri səni göstərər ki, heç müharibədə olmayıb super bir şey yaradar. Amma ümumi olaraq ümumi qənaət budur ki, sən iştirak elədiyin yeri ədəbiyyata daha rahat gətirə bilirsən də. O mətbəxi bilirsən, o yaşantıları yaşamısan. Bu sənin üçün biraz asan olur. Tutaq ki, araşdırmaqla bu hissi yaşaya bilməsən. Yəni məsələn qaçqınlıq mövzusunda qaçqın olmayan bir adam da gözəl nələrsə yaza bilər, amma bunun üçün araşdıracaq. Bunu yaşamaq daha təsirli. Bir də var sən özün yaşamısan, o hisslər hazır material var içində. Ancaq bütün hallarda məsələni sənətkarlıq həll edir. Mən qaçqınlıqdan bir hekayə yazmışam, Şərif 50 hekayə yazmışam. Təbii ki, mənə yadmıyordu axı, mən bilmirəm. Mən öz gördüyüm prizmadan. Sənətin bu qaydası da var, bunu da xüsusi qeyd eləməyə ehtiyac duyuram. Müharibədə, avtobioqrafiyada, faciələr yaşayıb yaşamamaqda, yaşadığın bir sevgi əhvalatı da, dostla bir münasibətdə, bir dost itkisi də, kosmosa çıxmaqda, qələbə çalmaqda, hər şey, hər şey gözəl sənət əsəri üçün bəhanədir. Ədəbiyyatın bircə məqsədi var. Gözəl sənət əsəri, gözəl mətn ortaya qoymaq. Nə yapıb, nə edib bunu eləməlisən. Ancaq belə bir şərt var. Gözəl mətn yazanda, yaşantılar güclü olanda, yaşadığın bir şeydən yazanda onu daha asan gözəl mətnə çevirə bilirsən. Təbii. Bu da dəyişməz bir ədəbiyyatın qaydasıdır. Amma mütləq belə qayda var deyə bir şey yox. Yəni, iki məsələ var da burada. Ya öz praktikan olmalıdır, ya da yazacağın mövzunu gedib araşdırmağa sənin asudə bir vaxtın olmalıdır. Yəni geniş imkanın olmalıdır ki, mən bu bir də istəyirsiniz dünya ədəbiyyatından bir nümunə çəkim. Bu William Faulkner Nobel mükafatı laureatı, o Birinci Dünya müharibəsinə qatılmaq istəyib, gedib hansısa kampda qalıb, təyyarə sürüb, amma heç müharibəyə getməyib və gəlib ölüm döşəyində nəsə belə bir roman yazıb, bunu da Sherwood Anderson oxuyub. Oxuyub deyib, sən müharibə görmüsən, müharibədən yazırsan, ged öz bildiyin məsələdən yaz. Yəni yazçı da öz bildiyi məsələdən yazmalıdır. Faulkner həmişə öz məsələlərindən yazdı. Və sonradan da cənub mövzularından yazdı. Yəni demək budur ki, atdan yazdı da, o firmada iş yaxşı. Bizdə Azərbaycan ədəbiyyatında Şərif bayaq nümunə gətirdi öz əsərlərindən, Komandir romanı, sonra Təranə Vahidin hekayələri var, Samirə Əşrəfin son elə ilk kitabıdır da, Mənim Üçün Qızılgül. Orada bir çox hekayələr o kitabın ümumi qəhrəmanı taleyi müharibəyə görə, qaçqınlığa görə yarımçıq qalmış, alababat olan, natamam olan bir qızcığazın, nə qədər böyüksə də bir qızcığazın dramıdır əslində. Bütün hekayələr o incə bir xətlə o cür bir-birinə bağlıdır. Oradakı Yapon balığı, müxtəlif saturasiya hekayəsi belə, baxmayaraq ki, koronavirusdandır, orada da işğal, torpağın işğalı xatırlanır. Yəni, bir çox yazıçıların bizim əsərlərində
əsas hekayə janrında bu nümunələr var. Misal üçün son əgər nümunələrdən danışırıqsa Orxan Həsəninin Qırmızı Ayaqqabılar hekayəsi müharibəyə gedib şəhid olan bir adamın dilindən, sevgilisi ilə münasibətindən bəhs edən bir gözəl həzin hekayədir. Çox özür istəyirəm. Sizcə bax sadalayırsınız kifayət qədər nümunələr var. Sizcə oxucular bunlardan xəbərdardı mı? Yəni bayaq dediniz o Sovet dövründə doğrudan da o təbliğat, o başqa bir dönəm idi. Bugün bəlkə doğrudan da yəni qınamaq asandır, yazmırlar, amma yazılanlardan da oxucuların əksəriyyətinin xəbəri yoxdur. Kifayət qədər yazılır, bədii əsərlər var, yazanlar var. Sadəcə bizdə bu Sovet dövrünün ki ədəbiyyat ənənələri, mədəniyyət ənənələri var idi. Bu ənənələrin bir qismi artıq köhnəlib, indi işləmir. Biz nə qədər cəhd eləsək də o işləməyəcək. İkinci tərəfdən bir qismi də məhv olub. Baxın nə qədər kitab mağazaları var idi, onlar artıq yoxdur. İctimai kitabxanalar var idi, onlar yoxdur. Ədəbi verilişlər var idi, tədbirlər var idi, dərnəklər var idi. Yeniləri də yeni, yəni ki biz prosesə uyğunlaşma getmir. Yazıcı ilə oxucu arasında bağ yoxdur ki, rahat şəkildə oxucu geçsin, onu tapsın, oxusun. Amma bununla belə nümunələr var, yazılır. Burada indi bir sosial medianın da rolu olur ki, sosial mediada paylaşılır və o tərəfdən oxucular əldə edir. Mən bu mənada çox nikbirəm. Yəni, məsələn, öz həyatımdan elə, öz yaradıcılığıma misal çəkə bilərəm. Kərpiçəsən Kişinin Dastanı adında bir hekayə yazdım. Məni ümumiyyətlə Respublikada şöhrət gətirdi. Bir dənə hekayə ilə bütün ədəbi camiyə, ictimaiyyət qəbul elədi məni. Yəni, minlərlə oxucu. Sonra bir şəkil hekayəm var. Onu inanız ki, YouTube səsləndirib. Yeri gəlmişkən cənublu bir qardaşımı səsləndirib və çox emosional səsləndirib. Orada kədərli belə emosional məqamlar var. Elə olub ki, o təxminən mən təxmini hesabladım. O hekayəni 1 milyona qədər insan oxudu. Oxudu və dinlədi. Yəni, elə olub ki, mənə zəng vurublar, YouTube-u qoyublar ekrana, televizora da, ailə, hətta qonşu, qohumlar yığılıb, məsələn, 50-60 nəfər çəkiliş atıblar mənə ki, hekayə qulaq asırlar. Yəni, xüsusilə Səməd Hətəmov var, bizim Ağdam rayonundandır, gözəl aktyor və qiraətçidir, yəqin ki, tanıyırsınız. Çox gözəl səsləndirib, yəni elə səsləndirib, hətta bəzi savadsız insanlar mənə deyir ki, yaman yaxşı bir əhvalat danışmışdın, sən elə bilirlər mən danışmışam. Deyirəm, o hekayədir və diktor onu oxuyub. Bu hekayə İranda çap olundu. İran niyə deyirəm? Tehrandan söhbət gedir. Orada deməli şəhri kitab, bəli, şəhri kitab dərgisi var orada. O qonşu ölkələrin deməli əlavələri olur, ədəbiyyat əlavələri. Orada çox nüfuzlu bir jurnaldır. Məsələn, olur ərəb ədəbiyyatı, İraq ədəbiyyatı, tutaq ki, Səudi Ərəbistanı, Türk ədəbiyyatı olur filan. Onun bir nömrəsi Azərbaycana həsul olunmuşdu və məndən icazə aldılar. Həmin hekayəni fars dilində orada çap elədilər və mənə yazdılar ki, o azərbaycanlılardır yəni. O həmin Azərbaycan bölməsinə baxan. Mənə yazdılar ki, çox böyük bir reaksiya doğurdu burada. Yəni inanılmaz dərəcədə və biz qürur duyduq. Yəni o farsların yanındakı bizim belə bir hekayəmiz var. Və Türkiyədə onu senariləşdirdilər İstanbul Universitetinin deməli incəsənət fakültəsində. Hekayə əsasında bir senari yazdılar. Senarini yazan Azərbaycanlı tələbədir, onun diplom işi idi. O gəldi burada görüşdük, dedi ki, mənim hocam, yəni buna dərs deyən diplom rəhbəri də, deyir, o hekayəyə heyran qaldı. Və deyir, mən qürur duydum ki, Əlrizə Şahbazi, yəni adını da çəkək buradan, ona da salamlar olsun, gənc dostumuzdur. Mən qürur duydum ki, yəni bizi belə tanıdılar, yəni bir ədəbiyyat, bir hekayə bu qədər gözəl təsir elədi və onu indi senariləşdiriblər. O Əlrizə istəyir ki, onu ciddi bir film kimi çəksin. Mən ona uğurlar arzulayıram və dəstəyimi də əsirgəmirəm, özü də təmənnasız, yəni heç nə istəmirəm, tək o film olsun. Yəni və s. romanım çap olundu, bu da Qarabağ mövzusunda idi. Yeri gəlmişkən bu yaxınlarda o Təbrizdə də, yəni Azərbaycan dilində artıq əski əlifba ilə, ərəb əlifbası ilə Azərbaycan dilində bu yaxınlarda. Arzulardan sonraki şəhər romanı o. Fransada da çap olunub, ingilis dilində tərcümə olunub, Amazonda yerləşdirilib, fransız dilində yerləşdirilib. Azərbaycanda almadığı mükafat qalmayıb, yəni belə deyək. Çox geniş müzakirə doğurdu, çox geniş oxundu.
Yəni romanın özündən qat-qat çox yazılar yazıldı onun haqqında. Müzakirələr oldu. Hamı, yəni Çingiz Hüseynov belə reaksiya verdi İsraildən, bizim böyük yazıçımız. Yəni bu mənada məsələn mən Mir Mehdinin özünün məsələn küləyi dişləyən bir partlayış yaratdı. Sonra bir Mir Mehdinin bir hekayəsi var. Həmişə biraz şöhrətpərəstlikdən özümü də ora biraz soxuşdururam ki, redaktor mən olmuşam, amma vicdanlı redaktor olmuşam. Özü şahiddir ki, yəni redaktor və redaktor da çox canı dildən çalışdıq. Niyə çalışdıq? O quran motivləri əsasında hekayə yarışmasına gedəcəydi. Mən də istəyirdim ki, hörümçək deyirəm. Hə, 85-ci gündə deyir Mir, mən əslində ənkəbut deyirəm də hörümçək. O demək quran motivləri yarışmasında da yer tutdu və sonra necə oldu? İranda keçirilən böyük bir yarışmada minə yaxın hekayənin içindən birinci yeri idi də deyəsən. Birinci yerə layiq görünür. Birinin özünü səfərə İslam əməkdaşlığı dəvət elədilər. Yəni biz burdayıq deyə özümüzdən danışıram. Başqa məsələn mübariz öyrən var dostumuz. Balıq gülüşü bir dənə hekayə ilə özünə dedim ki biz 30 ildə əlləşirik. Bir dənə hekayə yazdın. Bütün ədəbi camiyəni, yəni oxucu, geniş oxucu olmasa da hələlik. Ədəbi camiyədə ümumiyyətlə bayrağını sanışdı. Deməyim odur ki Mir bayaq qeyd elədi. Yəni müəyyən çətinliklər olsa da Sovet dövrünə fərqli olaraq efir problemləri, azad yazıçıların müəyyən qədər sıxışdırılması, deməli Sovetdən qalan bu ictimai ədəbi təşkilatların konservativ mövqeləri, mətiyə meyillilikləri, bütün bu problemlərlə yanaşı sosial media və internet hesabına biz çox vaxt işimizi görə bilirik. Yəni nəsə qazana bilməsək də oxucu auditoriyasına ulaşa bilirik. Yəni bu gün məni Azərbaycanda demək olar ki yazıçı kimi minlərlə insan tanıyır və qəbul eləyir. Bunun özü buna da şükür, yəni indiki şərtlərlə. Yəni o mənada təkcə şikayət eləməyək. Problemlər çoxdur, ancaq müsbət tərəflər də var. Nəzim və Nəsir, məncə bu Qarabağ mövzusunda mənim şəxsi fikrimdir. Nəzim Nəsirdən geri qalır. Yəni indi bu an elə deyil. Bax bu an. Saat neçədir? Əksinə. Saat neçədir indi? Bax bu an. Bax indiki saatda vəziyyət elə deyil. Bu gün Azərbaycanda da dünyada olduğu kimi hekayələr və roman ümumiyyətlə nəsr daha irəlidədir. Hə, mən onu deyirdim. Bəli, bax bu gün biz o günü düşündük. Çoxlu hekayə yazanlar var elə. Bir adını çəkdik Orxan Həsəninin, çox perspektivli bir gəncdir o. Özü də Xocavənd rayonundandır, Əmrallar kəndindən. O kənd çox əziyyət çəkib. Yəni mən o vaxt Harami ərazisində yaşayırdım. Onların döyüşü bax belə gözümüzün qabağında gedirdi. Biz o uçan yana-yana uçan patronları görürdük. Müharibə gedirdi. Və orada bir 30-40 insan idi. Axıracan onlar dözdülər. Bütün o Martunu rayonunun keçmiş qarşısında o 30-40 nəfər dözürdü. Çünki hər yerdə müharibə gedirdi deyə onlara kömək eləmək də olmurdu. Onlar kəndi saxlayırdılar. Elə bir qəhrəman kənddi, indi o qırmızı ayaqqabıları yazan oğlan. Onun bir dənə romanı da bu yaxınlarda bizdə qanun nəşriyyatında çıxdı. Redaktoru da mənim, çox maraqlı bir romandır. Vüqar Van var, cavan oğlan. Orxan Safari var. Çoxlu imzalar var ki, bu gün nəsrə daha çox meyillidir. Hə, mən nəsri deyirəm. Yazılan əsərlər timsalında deyildi. Hə, orada şeirlər. Hə, orada şeirlər daha. Çünki şeir ilkin ifadə forması. Həm də şeir mətiyə yaxındır da. Bunu çox istirinə yazsın. Vurduq, tutduq, dəmir yumruq. Məsələn, ötən il Xarı Bülbül festivalında bir şeir deyildi. Müəllifin adını təəssüf ki, unutmuşam. Salam biz qayıtdıq janrında təxminən belə. O şeir yaxşı şeir idi. Mən xoşuma gəldi şəxsən. Nəsr nümunələri də, yəni bu pambıq yığımı deyil, taxıl biçini deyil. Bu ədəbiyyatdır. Bu yazıla da bilər, yazılmaya da bilər. Bizim həyatımızda müharibə hansı nisbətdə əks olunursa, ədəbiyyatımızda da o nisbətdə əks olunur. Buna görə tələsməyə dəyməz. O məşhur bir məsəl var. Brejnev səfər eləyib İngiltərəyə. Orada supermarketdə şəbəkəsi ilə tanış olur ki, SR-də də bunları tətbiq edək, biraz inkişaf keçsin də. Orada bu kişini heyrətləndirən nə olur? Deyir ki, siz İngiltərənin çörək siyasətini necə tənzimləyirsiniz? O baş nazir çaşır qalır İngiltərənin o vaxtki baş naziri. Deyir, axı bizim işimiz gücümüz qutarıb ki, marketlərdə çörək siyasətini tənzimləyir. Biz o işə qarışmırıq, onu marketlər özü həll eləyir. Yəni, SR-də dövlət çörək siyasəti həyata keçirir. Bunun üçün idarələr var, nazirliklər var və işə mane olurlar. Halbuki bunu market özü bilir ki, hansı məhəllədə nə qədər çörək satacaq. Yəni, ədəbiyyata biraz da bu maraqla yanaşmaq olmaz. Hanı sizin ədəbiyyatınız? Dövlət Yazıçılar Birliyinə pul ayırır. Hanı ədəbiyyat? Dövlət Yazıçılar Birliyinə pul ayırır. Yazıçılar Birliyi də mətiyələr yazır. Və ortada da heç nə olmayacaq. Ədəbiyyatla
yazıçını biraz rahat buraxmalısan. Bəli, sən yazıçını rahat buraxmalısan. Onun yazmağı üçün şərait yaratmalısan. Və ola bilməz ki, üzr istəyirəm, qutarıram fikrimi. Və ola bilməz ki, bu boyda müharibə o səmimi və azad yazıçının həyatına, onun yaradıcılığına təsir eləməsin. Bu qeyri-mümkün məsələdir. O öz-özünə yaranacaq, səndən xəbər olmadan. Yəni bulaq hardansa çıxanda sən gözləmirsən ki, burdan bulaq çıxacaq. Gedək deyək ki, bu Şah dağın bu tərəfində nə bulaq yoxdur. Yoxdur da, bu biraz da təbii hadisədir. Sən sadəcə oranı qorumalısan. Bəlkə də o cür yanaşmaqla daha çox insanı mane olursan da Brejnevin çörək siyasəti. Dövlət müəyyən mənada yazıçılar birliyindən tələb eləməkdə haqlıdır ki, çünki subsidiyalar ayrılır. Amma əsl həqiqətdə götürəndə ola bilər ki, sabah, ola bilsin ki, indi Emin Piri mən tanıyıram, şair gedib müharibədə iştirak eləyib, İlham Tomas iştirak eləyib, var bir sıra şairlər, yazıçılar, jurnalistlər ki, müharibədə iştirak eləmişlər. Amma elə şəxslər də ola bilər ki, adi bir adam gedib müharibədə iştirak eləyib və onun içində o müharibə ağrısı, o dost, yoldaş, əsgər yoldaş itkisi qövr eləyir. Bir illər sonra elə bir əsər ortaya çıxar ki, bütün Azərbaycan ictimaiyyəti təəccüblənər. Birisi də iştirak eləyən o ikisi də mənim dostumdur. Emin Piri də İlham Tomasdan. İlham Tomas hətta Komandir romanının redaktorudur. Bir məsələ var. Mən bunlara görə demirəm ümumiyyətlə. Baxır müharibədə iştirak eləyirsən vətəndaş kimi, ancaq ondan əqli nəticəni necə çıxarırsan. Sən müharibədən zabit kimi, müharibə iştirakçısı kimi əqli nəticə çıxardım, nəsə yazmaq istəsən yaza bilməsən. Ədəbiyyat deyil. Sən müharibədən yazıçı kimi yazmalısan. Onun üçün əskər şinelini çıxartmalısan, beyninlə də onu tamam söküb atmalısan, amma o təcrübədən ədəbiyyat üçün yararlanmalısan. Sən yaxşı əsər yazmaq üçün Şuşa qələbəsindən də yuxarı qoymalısan ədəbiyyatı. Bunun başqa yolu yoxdur. Çünki o qısqanır. Ədəbiyyat o qədər, deməli, dəhşətli bir sənət sahəsidir ki, bəlkə ən kaprizli bir sənət sahəsidir. O, sənin öz övladına sevgini də qısqanır. Tanrıya sevgini qısqanır yəni. Sən Tanrını ədəbiyyatdan yuxarıda qoysan, o sənə heç vaxt qapısını açmayacaq. Ədəbiyyatı Tanrıdan belə yuxarıya qoymalısan. Yəni başqa bunun variantı yoxdur. Yəni o məkana girdin, onun öz qaydaları var da. Dostoyevskinin məşhur sözü var, deyir, həqiqət Rusiyadan yuxarıdadır. Yəni mən bunu inkişaf elətdirib deyirəm ki, ədəbiyyat həqiqətdən də, Rusiyadan da, Azərbaycandan da, Qarabağdan da yuxarıdadır. Sən buna belə yanaşmasan, Qarabağda orada öz əksini tapmayacaq. Əks təqdirdə Qarabağ qələbəsi səndən yuxarıda dayanacaq. Sən yazıçı kimi həmişə, deməli, orada qələbə çalan, orada döyüşən sərkərdələrə, zabitlərə altdan yuxarı heyrətlə baxacaqsan və onları tərifləməyə bir biznes sahəsi kimi baxacaqsan və mətnində də çox cılız görünəcəksən. Doğrudur. Sən müharibə haqqında yaxşı yazmaq üçün Hikmət Mirzəyevin hərbi peşəkarlığı səviyyəsində yazıçılıq peşəkarlığı göstərib ondan üzbəyüz durmalısan. Hikmət Mirzəyevi belə yazıcı kimi sözün yaxşı mənasında sorğulamağı bacarmalısan. Sən bunda ona layiq bir şey yaradacaqsan. Yoxsa əsərin böyüyünü Hikmət Mirzəyev yaradıb da. Şuya bayraq taxmaqdan daha möhtəşəm Azərbaycanda nə ola bilər? Yəni bizim müstəqillik tariximizdən sonra ki, Azərbaycan müstəqil olub, ən möhtəşəm hadisədir. Və üçüncü bunu mən deyərdim, Laçında bu məntəqənin yaradılması. Üçüncü hadisə də o idi. Doğrudan çox böyük hadisələrdir. Bəlkə də biz buna şahid oluruq. Bəzən bu yaltaqlıqla məşğul olan media bunu yazır, dırnaq arası baxırıq. Sonra o aksiyalara məzmunsuz insanlar gedir, deyir ki, bu nə olasıdır, bunun aksiyası nə olacaq yəni. Bəzən belə yanaşırıq. Çünki amma yekun nəticədə görürük ki, hər şey planlı şəkildə. Amma geniş tarixi rakusdan baxanda bir 50 il sonradan bunlar çox böyük hadisələrdir. Bayaq Mir Mehdi də qeyd elədi. Yəni, mənə 20, deməli, sentyabrın 25-də desəydilər ki, 2 gün sonra müharibə başlayacaq. Sən 4 ay sonra Laçının ən ucqar kəndində, Novruz bayramında öz həyətinizdə olacaqsan, mən həmin adama deyərdim, get başıvı həkimə zada göstər. Amma biz bu əfsanəni yaşadıq, bu mifi həyatımızda yaşadıq. Yəni bunun qarşılığında sən hansı ədəbiyyat yarada bilərsən? Yalnız o ədəbiyyatı yarada bilərsən ki, yenə deyirəm, Ali Baş Komandan İlham Əliyev və Hikmət Mirzəyev səviyyəsində sən yazıçı kimi həmin səviyyədə dayanmalısan ki, bu məsələni həll eləyə biləsən. Yəni, əgər bir hərbiçi, əgər bir yazıçı sentimentallığına belə uduzub, yazıçı kimi hərəkət eləsə müharibədə, desə ki, qarşıda düşmən var, ona güllə atmayayım, öldürməyim onu, o müharibəni uduzar. Bizə elə hərbiçi lazımdır mı? Yox. Əlbəttə. Bir yazıçı da, əgər öz əsərində hərbiçi kimi davranış göstərsə, tutalım ki, düşmən əsgərinə qarşı.
bir hərbiçi kimi münasibət göstərsə, o da məğlub olacaq. Yəni, hər sahənin öz qanunları var. Yeri gəlmişkən, mən danışdıq, yadıma düşdü. Mən bir illər əvvəl bir hekayə yazmışdım, Gülistan müqaviləsinin bağlandığı gecə. Biraz o sürreal hekayədir. Orada kəşfiyyatçılar gedir, düşürlər dostları minaya və bu ayılır o zərbəsindən sonra. Görür ki, yanında bir dənə Rus Çar Rusiyası ordusunun geyimində əskər var. Bunlar başlayırlar dialoga girməyə və bunda halüsinasiya hadisəsi əslində baş verir ki, Gülistan kəndi də Gülistan müqaviləsinin bağlandığı kənddə sanki xəyali olaraq o kənddə gedir çıxır həmən kəndə və o müharibə ilə ki, Azərbaycanın ilk dəfə o parçalandığı dövrdə də Güney və Quzey Azərbaycan ki, birinci o müqavilədən parçalanıb, o proseslə indiki Qarabağ müharibəsi prosesin bir çalışmışam ki, bir onları bağlamağa, bir mətində onları belə göstərməyə cəhd eləmişəm. Biz Güney ədəbiyyatında Qarabağ mövzusunu, zəfər mövzusunu, bax bunu danışmadıq. Xəbəriniz var mı? Yəni, nə qədər əks olunur? Mən bildiyim qədərlə orada da yazıçılar bu mövzuya müraciət edirlər. Biz, amma... biz demək, Güney ilə bağlı vəziyyət necə idi? Birinci Qarabağ savaşında bizim güneyli qardaşlarımız burada nələr baş verir bilmirdilər. Yəni, Türkiyədə də bilmirdilər. Mən hətta 2000-lərə qədər, mən 2002-ci ildə orada oldum, bir müəllimə mənə dedi ki, ermənilərin qabağına niyə qaçdınız? Mən ona dedim, bir vertolyot belə Türkiyə bizə vermədi ki, Kəlbəcərdən dincə halini çıxardıq. Yəni, Rus imperiyasına arxalanan erməni faşistləri, yəni erməni millətçiləri, Qarabağdakı separatçılar, Kaçaryan, Sərkisiyan, mən bir erməni xalqını nəzərdə tutmuram. Mən o canilərdən danışıram. Rus imperiyasına, işğalçı Kreml siyasətinə arxalanıb başımıza oyun gətirirlər. Siz bizə dəstək verməkdən, hələ istehza ilə belə şeylər soruşursunuz və xanım sağ olsun, yaşlı bir xanım idi, o empatiya yapdı, dedi, bağışda mən məlumatı yaxşı bilmirəm, ola bilsin, əməkli idi, təqaidə çıxmışdı, dedi, mütləq bu haqda oxuyacam, dedi, mütləq oxuyun və ətrafınıza da bu məlumatı verin. Və Güneydə də aşağı-yuxarı vəziyyət bu cür idi, yəni bəlli İranın siyasəti bəlli, yəni bağlı sərhədlər, həqiqətləri gizləyirlər, yəni totalitar sistemlərin işi həqiqətləri gizləməkdir, ona görə Güneydə, Qarabağda baş verənləri bilmirdilər nə baş verir. Hər Şurəvidə skandal var, orada bir-birinə necədir, vəziyyət nə cürdür, Xocalı nədir filan, bunu bir-birdilər. Mən Tehranda sərgidə də olanda gördüm ki, bilmirlər, hətta universitetdə oxuyan azərbaycanlılar. Ancaq yenə deyirəm, sosial media necə ki, buradakı totalitar düşüncəli insanlardan bizi xilas elədi. Deməli, İranda da, İran rejimindən də müəyyən azad düşüncəli insanları və nəhayət böyük kütləni həqiqətlərdən agah elədi ki, Azərbaycanın başına hansı oyunlar gətirilir. İran hökuməti işğalı necə müdafiə edir dolayısıyla, ərazi bütövlüyümüzü tanıyır, ancaq dolayısıyla Yerevanın əməkdaşlıq edir. Şuşada məscidi Fars naxışları ilə təmir elətdirib, Ağdamdakına donus doldururlar. Yəni, Allah orada naxışlara baxır da, müsəlmançılığa baxmır. Bunlar başa düşdülər nədir? İran hökuməti, hansı siyasəti yürüdür, ermənilər nə ilə məşğuldur, yenə deyirəm, xalq yox, ekstremist qüvvələr. Və buna görə biz nələr gördük? Təbrizdən gələn, silah aparan kolonun qarşısına çıxıb etiraz elədilər və həmin vaxt yadımdadır ki, dini rəhbər çıxdı Qarabağ müharibəsi ilə bağlı, belə bir söz də dedi, hətta ki, Azərbaycan ərazi bütün ərazisindən silahlılar çıxmalıdır biz bunu. Yəni, onu nəyə görə dedi? Bizi sevdiyi üçün yox, oradakı insanların müqavimətinə görə. Bu çox ciddi məsələdir. Və Türkiyə əhalisi də, demək olar ki, solçusu da onun hər bir istiqamətə gedən mütləq əksəriyyəti 99%. Qarabağdakı ədaləti müdafiə elədilər. Və bu, sonda təbii ki, yaradıcılığa da təsir elədi. Mən indi kulisdə işləyən vaxt, kulisas saytında bizim orada layihə var. Məncə, indi də ara sıra görürəm o layihəni. Güneydən, deməli, Sözün Güneyi adında, adını da özüm qoymuşdum, Sözün Güneyi, belə bir poetik ad da qoymuşdum. Biz orada cənublu qardaşlarımızı mütəmadi çap eləyirdik. Mən burada xüsusi təşəkkür eləyirəm bizim Ümid Nəccariyə, indi onun özü ilə kulisdə işləyir, o mənə çox köməklilər elədi. Çünki əlifbanı dəyişmək məsələsi var idi. Əlifbanın ağırlığını mən orada bir daha hiss elədim ki, əlifba siyasəti elə belə şey deyil. Yəni. Axundovun o... İnternet vasitəsi ilə göndərdi. Bəli, bəli. Bəli. Axundovun apardığı mücadilə elə belə məsələ deyildi. Yəni, bizi həm də əlifbalarla bölüblər. Bəli, bəli. Məsələn, Cənubda çox problem nədir? Bizi oxumamaq, əlifba məsələsinə görə. Onlar müəyyən mənada oxuya sonra Esmirə xanıma, Esmirə Fuada xüsusi təşəkkür edirəm Elmlər Akademiyasına. Mənə xeyli materiallar verdi. Düzdür, indi inci məsələlər. Bəli, orada o cür bir... Məncə sektorda var, nəsə bir bölümə də var, Cənub ədəbiyyatı ilə bağlı.
Hə, düzdür. İndi yəni məndən yəqin incinməzlər. Bunların bir çoxu bədii səviyyəsinə görə yəni çox da məni qane eləmirdi. Yaxşılar da var idi, orta da zəifdi. Ancaq mən səmimi deyim ki, burada bədii məsələ gözləmirdim. O yadımdadır ki, bu səni deyirlər mahnısı bizdə xitə çevriləndə. Bir çox dostlarımız yazdı ki, bu mahnı sənətkarlıq baxımından o qədər də qənaət bəxş deyil falan. Dedim, qardaş, burada bu mövzu deyil axı bu. Yəni sənə çörək gətirən maşın köhnə 24-dür, yoxsa Mercedes bunun fərqinə varmırsan. Sən açsan çörək yeməlisən. Sənə bu çörək gətirir də. Yəni bizə hava və su kimi cənubda oxunan hər bir mahnı lazımdır. Hər bir söz lazımdır ki, bu Azərbaycan dilində olsun yetər. Yəni bu Bakıda yaşasa, burada olsa onun sənətkarlığını falan müzakirə edərlər. Ya inşallah indi Təbrizdə elə bir mühit olar ki, onlar özləri orada bunu müzakirə edərlər. Bizə indilikdə nə lazımdır? Bir Təbrizlini Qarabağ narahat eləyir və onun haqqında şeir yazır. Burada sənətkarlıqdan danışmaq çox tezdir hələ. Yəni mən bunu gördüm, bu sevgini hiss elədim və bu məni çox sevindirdi. Və bir şey də eşitdim, buna çox sevindim. Hətta bu real olmasa belə, ancaq ki realdır. Vaxtı ilə yadımdadır ki, Zəngilanın, Cəbrailin o vətənlə yaşayan insanları Təbrizə gedirdilər və oradan Cənubi Azərbaycandan gəlib Arazın qırağından öz kəndlərinə baxırdılar. Durbinlə falanla gedib orada ağlayanlar olurdu, şəkil çəkənlər olurdu. Yəni həm də bu cənublulara bir vətən niskilimizi hiss elətdirirdi. İndi həmin insanlar artıq özləri öz evlərinə gedib oradan o Arazın otayından baxdığı yerə baxırlar ki, oradan gəlib kəndimizə baxırdıq. Və bir şey də eşitdim ki, o oradan müharibə gedən vaxtı, oradakı Azərbaycanlılar kəndlər görürsü Araz yaxasındadır kəndlərin çoxu, bəri görünür. Orada o erməni silahlı qüvvələrinin yerini atırmışlar burada əlaqəli olduğu insanlara ki, orada bir topa var, orada tanklar yığışıb, filan yerdə, filan yerdə. Yəni o məlumatları bizə ötürülmüşlər ki, aidiyyatı yerlərə biz onları çatdıraq. Bunun özü, yəni o İbrahim Qarışqa misalı da səhvini bəlli eləmək. Yəni bu çox gözəldir, o əsl qardaşlıq nümunəsidir. 90-cı illərdə bir çox hadisələr məndə ümitsizlik yaratmışdı ki, bizim cənubda niyə bu şeyləri, bu həqiqətlər bilinmir, Türkiyədə niyə bizə bu sualları verirlər? Yeri gəlmişkən, mənim dostum Anar'ın romanında da bu var, otel otağı romanında bir yerdə deyir ki, siz niyə qaçdınız? O da deyir ki, şəhidlər xiyabanına bax, bunların heç birini kürəyindən vurmayıblar. Yəni, faktiki elədir, bizim şəhidlərin çox, hətta dinc əhalidə ölənlər var idi ki, onlar kürəyindən vurulmayıb. Onlar, Laçında bir kişi var idi, çıxmadı axıra qədər, sonra heç taleyi bəlli olmadı, Bülbülə kəndindən, Kamran bəy. 92-nin yayında onun Turnikdə idman eləməyi var 70 neçə yaşında. O kənddən çıxmadı və aqibəti də bəlli olmadı Kəlbəcər alınması. Yəni biz bu müharibədə gördük ki, anba an o ki, o Prezident İlham Əliyevin tweetləri çıxırdı kəndlərin azad olunması ilə bağlı. Necə ki, burada sevinirdilərsə, yəni, orada cənubda da sevinirdilər və biz videolar görürdük ki, bizim ordunun irəliləməsi videoların bizim Bakıdan, Azərbaycandan bizim onu görmə məhdudiyyətimiz var idi. Onlar rahat şəkildə müşahidə edirdilər və onların videosu ilə biz baxıb o videolarla təsəlli tapıb sevinirdik ki, ordumuz irəliləyir əlbəttə və yəqin ki, bu Güney Azərbaycan ədəbiyyatında da öz əksini müəyyən mənada tapacaq və təəssüf ki, o dil bariyeri var da, biz o əsgər əlifbanı oxuya bilmirik deyə, biz tam bilmirik, məlumat toplaya bilmirik. Amma ümumilikdə götürəndə biz, əgər Azərbaycana biz bütöv bir anlayış kimi baxsaq, müstəqil Azərbaycan, bu bir orqanizm kimi bütöv Azərbaycana baxsaq, bunun bir əlində, kiçik bir hissəsində yaradılıb. Və ona görə də biz hər müxtəlif məsələlər barədə düşünəndə kiçik düşünürük. Amma biz Azərbaycana bütöv baxmalıyıq ki, bütöv bu böyük bir şimallı, cənublu, güneyli, quzeyli Azərbaycan kim baxmalıyıq ki, təsəvvürümüz də hər bir məsələdə böyük olsun. Eləcə Qarabağ məsələsində, eləcə o Təbrizdə baş verən istənilən məsələdə. Çünki bu xalq fiziki olaraq birləşməsə də, amma mənəvi olaraq bir birləşməli bir yer. Çünki artıq buna sosial mediada imkan verir ki, biz an olaraq bir-birimizdən əlaqə saxlayıb oradakı, buradakı proseslərdən xəbərdar ola bilirik. Və artıq aradakı bu Araz çayın heç olmaya bu sosial medialar, müasir texnologiya aradan götürsün ki, bu xalq bir yerdə nəfəs alsın, bir yerdə daim bir yerdə ola bilsin. Azərbaycanı istəməyən qüvvələr bunu istəmirlər. Mən ona görə bunu istəmirlər ki, bizim əlifbamız orada bilinsin. Mən ilə sizin efirdən istifadə edib oradakı dostlara, soydaşlarımıza səslənirəm. Əlifba məsələsi əslində çox da qəliz məsələ deyil indiki sosial media dövründə. Bu, ingilis dili əsasındadır bizim əlifbamız. Orada 3-4 dənə hərif var. Ü hərifidir, ş hərifidir.
Onu hətta eybi yox, İngiliz birləşməsindən lab ü kimi oxumaq da olar. Çox sadə bir şeydir ki, İngiliz əlifbası üzərindən çox rahat öyrənib, o cür yazıb bu auditoriyaya çıxa bilər. Onlar öz üstünə oxuya bilir, biz oxuya bilmirik. Yox, indi çox hamısı oxuya bilmir də. Yəni bizim oxumağımız üçün onlar İngiliz əlifbası ilə yazsalar bizə problem yaradır. Yəni bizim öyrənməyimiz daha çətindir ərəb əlifbası ilə. Onun əsasında farslar yaradı. Bu çox çətindir və bizim fonetik imkanlarımıza uyğun deyil. Yəni Mirzə Fətəli Axundovun da davası buydu ki, yəni ərəb əlifbası mən heç bir əlifba, heç bir dil nə pisdir, nə zəifdir. İllahdakı burada səmavi kitabımız var. Çox gözəldir ərəb əlifbası da, ərəb dili də. Ancaq bu o demək deyil ki, bizim fonetikaya uyğun deyilsə biz mütləq bundan istifadə eləməliyik. Mənim yadımdadır Tehranda mənə bir fars alim dedi ki, siz niyə əski əlifba dediyinizə qayıtmadınız? Dedim biz öz əlifbamıza qayıtmışıq. 18-ci ildə Cümhuriyyətin əlifbası buydu. Yəni indi bizim cənublu dostlarımız gənclərin çoxu bilir. Orta yaşlı insanlar bu inanırsız 3 günün məsələsidir. 3-cə gün maraqlansalar, tamamilə telefonda da proqram var da. İnternetdən indirirsən, yəni həmin əlifbada çox rahat yazışa bilərlər və bizim üçün də asan olar. Ən az o ədəbi materiallar bizə gələndə onu elə ingilis əlifbası ilə yazsalar da bu şıları üləri özümüz düzəldərik. Bir də var tamamilə olsun bu fars əlifbasında o tamam bizə çətinlik yaradır. Çox təşəkkür edirəm fikirlərinizə görə. Gəldiyinizə görə. Var olun. Dəyərli tamaşaçılar, verilişimizin sonuna gəlib çatdıq. Müharibə ədəbiyyata necə təsir edirsə etsin, yaxşı və yaxud pis, mən sizə müharibə olmayan bir dünya arzuluyuram. Müharibə olmasın təki, yazıçılarımız, şairlərimiz yazmağa mövzu taparlar. Sağ olun, hələlik. Ama oğlumu sağır kestin, ama oğlumu Ramazan'ı!